Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə bir yumuşaq, belə ləzzətli bulka hazırlayırıq. Görünüşü də pis deyil. Masanın üstündə gördüyünüz ərzaqların qramları videonun altında yazılıb. Hər dəfə sizə deyirəm, çoxlarınız isə yenə də yazır. Şərqə xanım, bir o resepti bizə atardın da. Məncə oxumaq o qədər də çətin deyil. Unu ələdim, qabın içinə əlavə elədim, ortasından bir çuxur açırıq və bura quru mayanı, şəkər tozunun bir hissəsini əlavə eləyirəm. Qıraqlarından isə unun üzərinə duzu da səpdim. İlıq süt əlavə eləyirik. Suallarınızdan biri də ilıq süt nə deməkdir? İlıq süt nə deməkdir? Fikir verin, görsün necə qabarır. Heç bir dəqiqə keçməyib. Deməli, ilıq süt əlinizdən bir balaca isti olacaq. Yəni, elə bilin ki, İraq sizdən soyuq dəyib, qızdırmanız qalxıb. İlıq o deməkdir, 38-40 dərəcə. İndi bura bir azacıq qızdırdığım yağı da əlavə eləyirəm. İki yumurtamız var, bir sarısını saxlayırıq, qalanı isə xəmirə əlavə eləyirik. Və salam, indi xəmirimizi yoğura bilərik. Siftə spatula ilə, sonra isə əlimlə yoğuracaq. Yaxşıca qarışdırım. Əlimizlə yoğurmağa başlayırıq. Verdiyim ölçülərdən əlavə, un əlavə eləməyin. Baxın, əlinizə yapışacaq, dartılacaq, heç də ziyanı yoxdur. Belə yaxşıca bir hardası 3-4 dəqiqə onu qəşəcə yoğurun. Qaldırın, yenə də salın aşağı, elə bil ki, dartılsın, yoğura bilmirsinizsə, əlinizə yapışırsa, heç bir ziyanı yoxdur. Görəcəksiniz ki, toparlandı, daha əlinizə yapışmır, deməli, kifayətdir. Üstünə, altına bir balaca o qabımızda qalan yağdan vurun, qabın da dibini çəkin, xəmirinizi qoyursunuz, üstünə ya streç, ya bir paket örtün. Daha sonra isə üzərini dəsmalla da örtə bilərsiniz. Yumurtanın da üstünə streç çəkdik, çünki quraya bilər. Qoyuruq bir qırağa. Xəmirimiz nə qədər qalıb dincələcək? 1 saat. Ara sıra baxın, bəlkə sizdə tez qalxdı. Əgər görürsünüz ki, qalxıb, onu da açırsınız. Streçini də açırsınız və onu əlinizlə belə yaxşıca əzişdirirsiniz. Havası çıxsın. Yenə də üstünü örtürsüz, qoyursuz qalsın. Yəni ki, bir saat tamam olur. Ondan sonra götürün, bu havasını buraxın. İkinci dəfə isə bir 20 dəqiqə qalsa kifayətdir. Yenə də üstünü örtürəm, elə masanın üstündə qoyacağım qalsın. Bir balaca yenə də qalxsın. Birinci dəfə qalxdığı kimi yox, bir az. Çünki qalan vaxtı masanın üstündə iş gördükcə, o artıq özü mayalanacaq və ölçüsü böyüyəcək. Bir balaca masanın üstünə un sərpişdirdim və kündələrə ayırıram. Mən bugün iri bulkalar eləmək istəyirəm. Cəmi 6 dənə eləyəcəm və 400 qramlıq undan çıxan xəmiri 6 yerə bölürəm. Kündələdim, qoydum masanın üstünə və İndi bizə içliyi lazımdır. Bəs içliyimiz nə olacaq? İçliyiniz, ürəyiniz nə istəyirsə ondan istifadə edin. İstəyirsiniz nutella, istəyirsiniz qoz fındıq, istəyirsiniz kişmiş, ərik, alma, nə istəyirsinizsə o içliyidən istifadə edin. Mən isə biraz kakao, şəkər tozu, onu da üzərinə bir çay qaşığı demək olar ki, qatlaşdırılmış süd əlavə elədim, qarışdırdım ki belə şokolada oxşasın. 3 dənəsini onunla eləyəcəm, 3 dənəsinə isə fındıqla şəkər tozu əlavə eləyəcəm. Gördünüz, bir balaca yaydım, kəstim, həmin o hazırladığım içliyidən bura əlavə eləyirəm bir qırağından və yavaşca bükəcəyəm. Daha sonra iki ucunu birləşdirəcəm. Yapışdırmıram, elə yaxınlaşdırıram bir-birinə və səlam. Qoyuram sobanın tavasının içinə. Və beləliklə hər birini
İçliklə dolduruyorum ve forma veririm. Daha sonra tabanıza yerleştirin. Sobanı evvelceden kızdırırıq 180 derece. Bulkaların üstüne yumurtanın sarısı ile bir azıcık suyu karıştırın. Sonra fırça ile çekin bulkaların üzerine. Koyun bir 15-20 dakika kalsın, mayalansın. 20 dakikadan sonra sobaya koyun. Sobada 20-25 dakika pişirler. Elbette herkesin sobası müxtəlifdir. Baxın ki yanmasın. Əlim yanır. Amma mən yenə də bunu sizə göstərmək istəyirəm. Baxın nə qədər həm yumuşaq, həm içi axıcı bir fikir verin, yup yumuşaqdır. Siz də hazırlayın. Evinizdən həmişə bərəkət ətri gəlsin. Ruzu bərəkətiniz bol olsun. Canınız sağlam olsun. Ürəyinizdə olan arzularınız da yerinə yetsin. Sağ olun, sağlıqla qalın. Xudafiz, görüşənə qədər.